Fuad Poladov kimi adamlar gedir, əvəzi gəlmir. İlk dəfə o şeyə çıxmışdı, məhv olmuş gündəliklərdə, sonra bir dənə də teatr var idi, Təhminə və Zaur orada oynayırdı. Nə bilim, çox şeylərdə, gözəl aktör olub. 70-ci illərin əvvəlləri çıxdı, həm də mənim qonşum olub da demək olar ki. Fuad Poladov çox rollarla tanıyıram. Mən sizə deyim, rəhmətli Vəfa Fətullayevanın çox xoşum gəlirdi onun rolundan. Allah rəhmət eləsin, bugün səhər eşitdim. Düzdür, mənfi rollar çox olub, amma çox gözəl oynayıb. O filmdə ağa rolunda oynayır bir. Bax, onu yaxşı xatırlayıram. Sonra onun Topal Teymurun çox yaxşı xatırlayıram onu. Dəfələrlə baxmışam ona. Topal Teymuru olduğu kimi də göstərir. Güzlə bağlı, Gülsək miydi, nə idi, orada iştirak eləyirdi, səhv eləmirəm. Çox rollarda, amma indi sözün doğrusu yadımda deyil. Bilirəm, əməkdar artist idi, çox gözəl insan idi, mən nə deyə bilərəm onları. Allah rəhmət eləsin, şad olsun. Bir çox nəmin, yaxşı artist olub. Çox yaxşı, savaddı. Mahanda dağlarda qaldı, həm o teatrında Vəfa Fətullayeva ilə. Mən uşaq idim, onu xatırlayıram, o teatrı. Gözəl, xoşum gəlirdi onunla, yadıma gəlir. O özdə çox zaman qəmgin rollar aparardı. Keçi qızında oynayıb, sonra Bilur Sarayda da deyəsən oynayıb o. Rus dramasında çox oynayıb. Yəni o cür gözəl bir aktoru belə tezlik itirməyə çox təəssüflər olsun. Allah rəhmət olsun, nə inəyə bilərik? Əla aktor kimi xatırlayıram. Kişi aktor kimi, rolü kişi rollardamış. Son vaxtlar amma efirdə görünmürdü. Amma əvvəlki tamaşalarında adını tam deyə bilmirəm, amma yaxşı yəni sənətkar kimi yadınızə qalıb. Allah rəhmət eləsin, çox-çox istəyirəm onu, çox. Çox priyatlı, çox belə kişi sifəti var idi də, nə bilim. Yəni daha çox cəsur rollarda iştirak edən bir aktör kimi xatırlayıram. Filmlər sözü adı yadımda qalmayıbdır, ancaq ki, yəni yaxşı insan kimi insan olubdur, yəni